Xəbər verdiyimiz kimi, Azərbaycan da işsiz vətəndaşlara bir dəfəlik olaraq 190 manat ödənilir. Bu məbləğ yalnız işsizlərə şamil olunur. Məlum məsələdir ki, adına torpaq sahəsi olan şəxslər bu pulu ala bilmirdi. Ölkə prezidenti İlham Əliyevin aqrar sənayə maliyyələşdirilməsinin stimullaşdırılması ilə əlaqədar imzaladığı fərmanla fermerlərin işini asanlaşdırıb Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Mirzə Əliyev bildirib ki, prezidentin fərmanından sonra fermerlərə girovsuz kreditlər veriləcək. Onun sözlərinə görə bu imkandan fermerlərin 80% istifadə edə biləcək. Bununla bağlı 60 milyonluq kredit portfeli var. Mirzə Əliyevin sözlərinə görə verilən kreditlərin məbləği 15 min manata qədər artırılıb, həmçinin kreditin verilmə müddəti də 3 ilə qədər artırılıb. Burada fermerlərə güzəştlər də tətbiq olunur. Faiz dərəcələri maksimum 12 faizə qədər ola bilər. Fermerlər bu imkandan istifadə etməklə torpaqlarını becərə biləcək.